prezident İlham Əliyev İsrail dövlətinin prezidenti Ruven Rivlinə Meron dağında dini mərasim zamanı çox sayda insanın həlak olması ilə bağlı başsağlığı verib. Bu xəbərdən son dərəcə sarsıldığını bildirən dövlət başçısı baş vermiş faciə ilə əlaqədar həlak olanların ailələrinə və yaxınlarına, dost İsrail xalqına şəxsən öz adı və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verib, yaralılara şəfa diləyib.